Xəbər verdiyimiz kimi, əməkdar artist Elza Seyidcahanın Azərbaycan Yazıçılar Birliyinə üzv seçilməsi günlərdir müzakirələrə səbəb olub. Hətta müğənni Elgizlə izlə verişində qonaq olarkən şair Nəcibə İlkin tərəfindən tənqid olunub. O, Elzanın ünvanına ağır sözlər səsləndirib. Sitat: Elza xanımı çox istəyirəm. Yaxşı müğənni bəstəkardır. Amma şair deyil. Onun ümumiyyətlə şeir aləmində heç nəyi yoxdur. Sadəcə bəsit sözlərdən istifadə edib. Əkim, töküm, nə edim? Bunlar şeirdir. Söhbət Səməd Vurğundan, Süleyman Rüstəmdən gedir. Onların üzv olduğu yerə Elza da üzv olsun. Nəcibə İlkin daha sonraki efirdə də yenidən sözlərinin üstündə durduğunu bildirib. Stat: Bəstəkar müğənni kimi onu qəbul edirəm. Sevirəm də. Geyimlərini də həmçinin. Amma Elza xanım şair deyil. Onlar qəbul edibsə nə deyə bilərəm? Allah canlarını sağ etsin. Başına cürbəcür şeylər qoyub. Deyirəm ki, bu da onun imicidir. Xoşu gəlir. Ləzzət edir mənə. Ağaç qoyur və s. Lakin sizin cızmaqaralarını sizi kölgədə qoyur. Onun bu sözləri Elzanı əsəbləşdirib. İfaçı narazılığı olduğu təqdirdə onun Azərbaycan Yazıçılar Birliyinin üzvlüyündən çıxa biləcəyini deyib. Stat: Siz də deyirsiz deyin. Orada burada söylüyün ki, mən də Elzaya nəsə dedim. Yaxşı edirsiniz, söylüyün. Bu padşahlıq quşudur ki, qonub sizin başınıza. Xanım deyir ki, 22 kitabım var. Bəstəkar olaraq bugünə qədər müasir şairlərdən tutmuş, klassiklərimizə qədər çoxunan şeirlərinə bəstələr yazmışam. Amma sizin 22 kitabınızdan 2 dənə şeir bilmirəm. Mənim isə bir kitabımın şeirləri dillər əzbəridir. Bundan qıcıq olursunuz. Bəlkə siz də küsüb getmək istəyirsiniz Yazıçılar Birliyindən. Siz bu dəqiqə özünüzü gülünç vəziyyətə qoyursunuz. Bunu hardan gətirmişsiniz? Mən söhbəti açmıram. Onun ürəyi doludur. Siz 22 kitab yazmışsınız, amma sözünüzü deyə bilməmsiniz. Bir az da çox danışın, sizi tanıyaq. İndiyə qədər tanınmamısınız. Danışın. Hamı da bilir mən həmin şeirimdə nə demək istəmişəm. Ona görə də bugün Azərbaycan Yazıçılar Birliyinin üzvüyəm və bununla fəxr edirəm.